Kebab insan sağlamlığı üçün ziyandır. Müqayisə olunur ki, yağın söndürənlər alov baş verən yerdə bir müddət qalanda çətin anlar yaşayır. Çünki yanan ağac materiallarda karbon və digər zərərli maddələr yaranır. Kebab bişirəndə də yanan odunun və ya kömürün zərərli maddələri ətin üzərinə hopur. Biz də onu yeyirik. Dolayısıyla zərərli maddələr də yeyirik. Əgər taxta yana-yana onun üstündə əti qızardarsansa, bəli, onun ziyanı ola bilər. Amma kömürdə ki, hazır ki, artıq kebab pişirilməmişdən qabaq o hazırlanır, əlbəttə ki, o prosesdə heç bir ziyan ola bilməz. Ona görə ki, artıq kömürün bütün yanar qazları artıq oradan azad olur və ondan sonra onun üstündə nə bişirsən, yəni orada artıq biz onun istili enerjisindən istifadə edirik. Amma digər mütəxəssislər var ki, deyir ki, necə ola bilər ki, kebabın ziyanı olmasın? Ziyanı var, özü də xərçəng xəstəliyi səviyyəsində. Daha çox qızartma ətlər yiyən insanların mədə xərçəngindən əziyyət çəkildiyi görsənir. Bu, daha çox kömürlə təmasda olan odun nəticəsində qızardılan kebablardan belə gəlir ki, kömürün özünün ətrafa verdiyi qaz vardır, çox ziyanlı qazlardır ki, bu karbon oksidləri və s. Bax, gördünüz, fərqli yanaşmalar, fərqli baxışlar var. Düzdür, məsələn, əksəriyyət deyə bilər ki, kebabdır da, ta qədimdən yeməyimizdir. Həmişə yemişik. Nəsə olub ki, elə bu cür danışanlardan biri də kebab bişirənlərdir. Kim məşğul olduğu işə, təqdim etdiyi məhsuluna pis deyər ki? Yeri gəlmişkən, kebab bişirənlər məsələsində dayanır. Onlar da ən çox kömür, yanar odla təmasda olduğundan bir neçə məsələyə fikir verməlidirlər. Ziyan birdən təsir eləmir, tədricən toplanır və öz gücünü göstərir. Kebab hazırladıqları müddətdən dərhal sonra həmin əyinlərində olan paltarlarını dəyişib tez yumaya versinlər və eyni zamanda kebabları bişirərkən uzun qol, bədənin səthini örtən paltarlarla paltarlar geyinsinlər. Çünki həmin maddələr çox zəhərlidir, ziyanlıdır orqanizm üçün. Bir məsələ də var. Evdə bişirilən kebablar ki var, müasir dövrdə izqara deyilir. Onların ziyanı isə kömürdə bişən kebabdan 2 dəfə azdır. Amma bir iş var ki, dadı kömürdə bişən kebaba çata bilməz. Bax belə, bu da kebab. Zərərli tərəfləri olsa da, heç olmasa çox qızardılmış yemək. Çünki hər kəsə məlumdur ki, nəinki kebab, istənilən qızardılmış yemək sağlamlığa ziyandır.